Bir de buraxılmış hərfləri yenə deyirəm, buraxılmış hərfləri veririk, amma o da orfoqrafiyaya aid. Yəni saitləri buraxmırıq, samitləri buraxırıq. Saitləri buraxmaq çox asandır. Samitləri buraxırıq. Saitləri onda buraxırıq ki, tutaq ki, kolbasa yazılır. Kolbasa, kalbasa, belə hərf dəyişimi, səs dəyişimi olan sözlərdə saitləri buraxırıq. Qalan hamısında samitləri buraxırıq. Uşağı istəyirik ki, onları doldursun. Sonra ən çox hecanı dəyişdiririk. İkiyüzlü sözlər tutaq ki, bu dəqiqə ağlıma yenə gəlməyəcək. İki tərəfli sözlər. Bu qaydada da eyni, geri qaydanda da eyni oxunur o sözlər. O sözləri çox veririk və o sözləri demək olar ki, hər dəfə istəyə bilərik. Hər dəfə deyəndə ki, həftədə bir dəfə mi? Hə, mələk sözü. Kələm mələk düz yazmışsınız. Ağlıma gəlmədi. Zaman namaz. Bəli, bax bu sözləri çox verirsiniz uşağa. Necə verirsiniz? Ha, siz yazıb vermirsiniz. Deyirsiniz ki, düzünə və tərsinə oxunan sözləri yaz. Amma eyni sözləri yazdısa da orada deyirsiniz, araşdır, yenə söz axtar, başqa sözlər axtar. Sonra hərf axtarmaqla sözlər düzəltmək, o zaten məktəbdə də var, məktəbdə də verirlər, amma çox az verirlər, həddən artıq az verirlər. Bir mövzu, ya iki mövzu var, ya yoxdur. Siz daha çox eləyirsiniz onu. Hərf artırmaqla kim daha çox söz düzəldər? Bir de oxu təlimi üçün mənim bir xoşladığım bir şey var. Tutaq ki, uşaqla ikimizik. Mən deyirəm, mən, o deyir, mən bazardan, mən bazardan alma, o deyir, mən bazardan dadlı, mən bazardan dadlı alma, mən bazardan dadlı alma aldım.